Xəlil Rza Ulutürk, Qaytar Mənim Qüdrətimi Azərbaycan şeiri, Fikrət Qoca Şuşa şeiri, Qılman İlkin İntiqam hekayəsinin ilə bağlı olan testlərin izahına baxaq. 1. Xəlil Rza Ulutürk'ün Qaytar Mənim Qüdrətimi Azərbaycan əsəri ilə bağlı doğru fikri müəyyən edin. A. Şeirin bütün mətlərində mübarizlik, sevinç, qələbəyə inam, yüksək əhval-ruhiyyə özünü göstərir, mübarizlik özünü göstərir, qələbəyə inam özünü göstərir, ancaq bütün mətlərində sevinç yoxdur. Çünki orada Xocalı ilə bağlı müsibətlərdən bəhs edən mətlər də verilmişdir. A variantımız səhvdir. B. Mübarizənin tək özü ilə olmayacağını, birliyin vacib şərt olduğunu vurğulayır, tək qalmanın məğlubiyyət gətirəcəyi ifadə edilir. Xeyr, orada o bildirir ki, bircə kişi qalsam belə güman etməyə yalqız təkəm, mən dünənəm, mən bugünəm, gələcəyəm, yerəm, göyəm. Bu variantda səhvdir. C. Əsərdə müraciətlərdən istifadə edilməsə də, müxtəlif yaradılarının çəkilməsi mənanı qüvvətləndirir. Xeyr, əsərdə elə Odər yurdlu od torpağı müraciətdir. Orada Xocalıya müraciət var. Yəni, müraciətlərdən istifadə edilibdir. Bu variant da səhvdir. D. Lirik şiir olduğundan düşmənin törətdiyi faciəvi məqamlara toxunulmamışdı. Xeyr, toxunulmuşdu. E. Təbriz, ülvi kimi igid vətən övladlarının yenidən doğulacağına əmindir. Bəli, əmindir. Düzgün cavabımız Y variantı. 2. Xəlil Rza Ulutürk'ün Qaytar Mənim Qüdrətimi Azərbaycan şeiri ilə bağlı yanlış fikri müəyyən edin. Lirik qəhrəman şairin özüdür. Lirik qəhrəman bəli şairin özüdür. B. Əsər şairin vətən sevgisini əks etdirən bədii nümunədir. Bəli. C. Təəssüf hissi aparıcı mövqidədir. C. Təəssüf hissi deyil, inam hissi. Əzmkarlıq hissi, mübarizlik hissi aparıcı qüvvədədir. Ona görə düzgün cavab olur C variantı. 3. Xəlil Rza Ulutürk'ün Qaytar Mənim Qüdrətimi Azərbaycan şiirinin forma xüsusiyyətinə aid deyil. A. Bəndlər şəklindədir. Bəli, bəndlər şəklindədir. B. 16-lıq ölçüsündədir. Düzdür. C. Bəndləri 6 və 7 misradan ibarətdir. Bəzi bəndlər 6, bəzi bəndlər 7 misradan ibarətdir. D. Heca vəzində yazılmışdır. Düzdür. E. Şiirdə Qarabağın yenidən göyərib çiçəklənəcəyinə inam güclüdür. Bu variant da düzdür. Ancaq bu variant şiirin məzmununa uyğundur. Burada isə deyir ki, forma xüsusiyyətinə aid deyil. Ona görə düzgün cavab olur Y variantı, çünki bu fikir şeirin forma xüsusiyyətinə deyil, məzmun xüsusiyyətinə aiddir. Düzgün cavab Y variantı. 4. Qılman İlkinin intiqam əsəri ilə bağlı yanlış fikirdir. A. Xocalıda baş verən hadisələrdən biri təsvir olunmuşdur, bəli. B. Hekayədə Xocalı soyqırımına dünya ictimaiyyətinin etirazı da öz əksini tapmışdır. Xeyr, burada dünya ictimaiyyətindən söhbət getmir. Elə düzgün cavab B variantıdır. C. Əsərdə ermənilərin verməyinin iç yüzü açılır, bəli. D. Əsərdə ermənilərin ana və uşaq qatil olduğu göstərilir, bəli, sonda. Y. Ölümün qaçılmaz olduğunu görən Xəzəngül ermənilərdən birini öldürərək intiqam alır, bəli, gənc Livanı öldürür. Düzgün cavab olur B variantı. 5. Uyğunsuzluğu müəyyən edin. Fikrət Qocanın Şuşa şiiri. A. Lirik növdədir, düzdür. B. Heca vəzindədir, düzdür. C. Qoşma janrındadır. Xeyr, qoşma janrında deyil. Əbik, hər misada 11 heca var bu şiirdə, ancaq qoşma janrında deyil. Düzgün cavab C variantıdır. 6. Fikrət Qocanın Şuşa şiiri haqqında verilmiş fikirlərdən biri yanlışdır. Yanlış fikir axtarıq. A. Əsər lirik növdə tərənnüm əsasında yazılmışdı, düzdür. B. Şiirdə igidlərimizin cıdır düzündə at yarışı keçirmələri də təsvir edilmişdi. Xeyr, burada cıdır düzündən söhbət getmir, cıdır düzünün adı çəkilmir. Ona görə yanlış variant B variantıdır. 7. Fikrət Qocanın Şuşa şiiri haqqında verilmiş fikirlərdən biri yanlışdır. A. Müəllif Şuşanı vətən torpağının heykəlinə bənzədir. Bəli, sonda deyir ki, Şuşa ucalmışsan boz buludlara, vətən torpağının heykəlisən sən. B. Şiirdə Şuşa şəhərinin mövqeyi haqqında ümumi təsəvvür yaradılır. Bəli. C. Şiirin hər misrasında bu torpağın vurğunu olan şəhərin səmimi səsini eşidirik. Bəli. D. Qarabağın Şuşanın təbii mənzərələri haqqında oxucuda aydın təsəvvür yaranır, düzdür. Y. Şiirdə Şuşada anadan olmuş müxtəlif şairlərimizin adı çəkilir. Xeyr, burada heç bir şairin adı çəkilmir. Düzgün cavab olur Y variantı. 8. Fikrət Qocanın Şuşa şiiri haqqında verilmiş fikirlərdən biri yanlışdır. A. Müəllif Şuşanı nağıl dünyasına bənzədir, düzdür. Burada şair Şuşanı nağıl dünyasına
bənzədir. B. Bu şiirdə yalnız Şuşanın təbii gözəlliklərindən danışılmışdır. Düzdür, təbiət mövzusundadır, Şuşanın gözəlliklərindən danışılıbdır. Ancaq burada yalnız sözü bu cümləyə uyğun gəlmir. Çünki burada həm də yəqin bu şiirdə Şuşanın tarixliyindən də söhbət gedir. Deyir, hər daş öz rəngi ilə dünyaya baxır, hər qaya elə bil bir qərinədir. Çay da əsrlərin dibindən axır, hər dağdaşa dönmüş zamandır nədir? Burada Şuşanın tarixliyindən də söhbət gedir. Ona görə düzgün cevap olur burada B variantı. 9. Xəlil Rza Ulutürk Qaytar mənim qüdrətimi Azərbaycan şeiri ilə bağlı yanlış fikri müəyyənləşdirin. A. Əsər heca vəzində yazılıb və şeir vahidi bənddir, düzdür. B. Şeir satirik üslubda yazılmışdır. Xeyr, şeir satirik üslubda deyil. Elə burada yanlış cevap olur B variantı. 10. Xəlil Rza Ulutürk, Qaytar mənim qüdrətimi Azərbaycan şeiri ilə bağlı yanlış fikri müəyyənləşdirin. A. Lirik qəhrəman xeyrin şər üzərindəki qələbəsinə inanır, düzdür. B. Özünü Həzrəti Əlinin qılıncına bənzədir, bəli. C. Əsərdə istiqlal və azadlığa çağırış motivləri öz əksini tapıb, bəli. Hər kəsi birliyə çağırır, yenidən ayağa qalxmağa, mübarizə aparmağa, üsyana, Xocalını, Qarabağı işğaldan azad etməyə səsləyir. D. Müəllif inanır ki, vaxtsız gedən igidlərin qisası alınacaq, bəli. E. Əsərdə Xocalı, Təbriz kimi məkanların adları çəkilmişdir. Düzdür, Xocalının Laş altından da çəkilmişdir. Ancaq burada Təbriz müəllif öz oğlunu nəzərdə tutmuşdur. Yəni, şəhər Təbriz deyil. Ona görə elə yanlış variant olur, niyə variantı. 11. Xəlil Rza Ulutürk Qaytar mənim qüdrətimi Azərbaycan şeiri ilə bağlı yanlış fikri müəyyənləşdirin. A. Xocalı faciəsinin adı çəkilib, onun dəhşətlərini min illərlə anmağın lazımlığı vurğulanır, düzdür, vurğulanır. B. Əsərdə Nizami, Nəsimi, Nəimi, Təbriz kimi insanların adı çəkilir. Bəli, deyir, nə Bağata əfsanədir, nə Nizami, nə də Babək, gözlərinə Nəiminin, Nəsiminin şəklini çək. Düzdür. C. Düşmən zəhər saçan əfi ilana tor quran bir hörümçəyə bənzədilir. Bəli, bu fikir də düzgündür. D. Düşmənin beşikdə olan körpələri qətrə yetirilməyi təsvir edilmişdi. Bəli, təsvir edilmişdi. Deyir, qaranlıqda oğru kimi yurda gecə girdi onlar, ulduzları güllələyib göydən yerə sərdi onlar. Beşiklərdən tər gönçəni ilk nübarı dərdi onlar. Çocuklara əmzik deyil, od lüləsi verdi onlar. Burada bəli vurğulayır. E. Əsərdə Sovetin xalqa necə acılar yaşatması da təsvir edilmişdir. Xeyr, əsərdə Sovetin xalqa acılar yaşatmasının təsviri verilməmişdir. Elə yanlış cavab E variantıdır. 12. Xəlil Rza Ulutürk, Qaytar mənim qüdrətimi Azərbaycan şeiri ilə bağlı yanlış fikri müəyyənləşdirin. A. Əsərdə müəllif tarixə müraciət edir. Özünün Türk oğlu Türk olduğunu vurğulayır. Bu fikir düzdür. B. Müəllif inanır ki, Təbrizlər, Ülvilər yenidən doğulacaqlar. Bu fikir də düzgün fikirdir. Deyir ki, qudurğanlar dinç durmasa, daşqın tufan olasıyam. Yırtıcılar dünyasını burulğana salasıyam. Sonra C. Yerin altının Azərbaycanın xəzinəsi olduğu fikir əks olunmuşdu. Bu fikir də düzdür. D. O dər yurdu, o torpağı bütün bəndlərdə səslənən sonuncu misradır. Bu düzdür. Bütün sonuncu misralarda o dər yurdu, o torpağı səslənibdir. Amma bütünlükdə bu, yəni sonuncu misra sayılmır. Burada o dər yurdu, o torpağı misranın sonunda səslənilən müraciətdir. Ona görə yanlış cavab olur D variantı. 13. Fikrət Qocanın Şuşa şeiri haqqına aid düzgün fikirləri müəyyən edin. 1. Heca vəzindədir, düzdür. Bu cavabı götürürük. 2. Məsnəvi şəklində qafiyələnmişdir. Xeyr, qafiyə quruluşu AB, AB, CD, CD kimidir. 3. Peyzaj lirikasına aiddir, düzdür. 3-ü də götürürük. 4. İlk bəndin qafiyə quruluşu qoşmanın qafiyə quruluşu ilə eynidir. Burada ilk bəndin qafiyə quruluşu AB, AB şəklindədir. Ancaq qoşmanın qafiyə quruluşu isə AB, CB şəklində olur. Deməli, bu da düzgün deyil. 5. Şuşa şəhərinin işğal ilə bağlı yazılmışdı. Xeyr, işğalla bağlı yazılmamışdı. Şuşanın təbii gözəlliklərindən, tarixliyindən, Azərbaycan tarixində mövqeyindən söhbət getmişdi. Nə düzgün cavabımız olur? 1-3 B variantı.